Salam. Sabahınız xeyir. Bax, belə bir mənzərə ilə rastlaşmışam. Bu qarışqalar toplaşıb. Başa düşməyə çalışıram ki, burada nə məsələdir. Aha, deyirsən, burada biri ölüb. Bax, mərkəzdə. Fikir verin. Qalanları onu aparmağa çalışır. 5 məsləhətləşirlər. Fikir verin. Maraqlıdır. Tədbir görürlər elə bil ki, nəsə eləməyə çalışırlar. Əvvəl elə bildim ki, nəsə qida tapıblar. Sonra böyüdüb, diqqətlə baxanda gördüm ki, bunlar ölü qarışqanın ətrafında dövrə vurublar. Nəsə özlərinə görə bunlar da fikirləşirlər ki, nəyi necə eləsinlər. Fikir verin. Bu qədər. Sağ olun.